Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugün gündəmdən danışacaq qonağım politoloq Nəsimi Məmmədlidir. Nəsimi bəy, xoş gəlmişsin. Sağ olun, təşəkkür edirəm. Rusiyanın Xarici İşlər Nazirliyi bugünlərdə belə bir bəyanat deyək, bəyanatla çıxış etdi ki, Azərbaycan qeyd şərtsiz erməni əsilli də olsa Rusiya vətəndaşlarını Azərbaycan ərazisində buraxmalıdır. Buna münasibətiniz? Əvvəla, bu tonda Rusiya rəsmisinin açıqlaması onu göstərir ki, Rusiya dövləti faktiki olaraq özünü Ermənistanın və erməni xalqının Cənubi Qafqazda əsas himayətçisi kimi təqdim etmək istəyir. Və elə gerçək də bundan ibarətdir. Bilirsiniz ki, doğrudan da Ermənistan dövlətini Qafqazda yaradan, onun bugünə qədər mövcud olması, onun apardığı daxili və xarici siyasətdə Rusiyanın rolu həddən artıq böyükdür. Son vaxtlar ancaq bilirsiniz, belə bir tendensiya baş qaldırmışdır. Ermənistanda hakimiyyət dəyişikliyindən sonra daha çox Ermənistanın qərbə doğru istiqamət götürəcəyi Rusiya siyasi dairələrində bir narahatlıq doğurub. Eyni zamanda Ermənistanın yerli kivlərini götürüb analiz etsək, xüsusilə rus dilində çıxan bütün resurslarda Rusiyanın əleyhinə bir təbliğat aparılır. Ona görə Rusiya erməni xalqına, o cümlədən həm də elə Azərbaycan tərəfinə bir mesaj verir ki, mən Ermənistanda kimin hakimiyyətdə olmasına asılı olmayaraq, Ermənistanın xarici siyasətinin prioritetlərinin dəyişib-dəyişməsindən asılı olmayaraq, mənim erməni xalqına, erməni dövlətinə münasibətim dəyişməzdir. Onların əsas himayətçisi mənəm və sona dək onları qorumaqda da israrlıyam. Bu bəyanatın ilkin ruhu bundan ibarətdir. Digər bir tərəfdən bilirsiniz ki, bu bəyanat həm də Azərbaycan dövlətini aşağılama cəhdidir. O cümlədən Azərbaycan cəmiyyətini aşağılama cəhdidir və Azərbaycan tərəfindən buna çox sərt reaksiyaların verilməsi vacibdir. Çox təəssüflər olsun ki, Azərbaycan Xarici İşlər Nazirliyi tərəfindən göstərilən münasibət adekvat münasibət deyil. Çox ehtiyatlı, çox bir qorxaq münasibət sərgilənir. Sanki, amma hansı ki, bu münasibətə görə çox sərt mövqe ifadə edilməli idi. Belə deyək, əgər bu istəklər, tələblər hamı üçün keçərlidirsə, onda nəyə görə dilqən məsələsində Rusiya belə çıxışlar etmədi, bir ayrı seçkilik saldı? Tamamilə doğrudur. Yəni, bu eləsində bizim qeyd etdiyimiz məsələləri tamamilə bir daha təsdiq edir ki, Dilqəm də Rusiya vətəndaşı idi, eyni zamanda Şahbaz Dilqəm. Bunlarla bağlı Rusiya tərəfindən demək olar ki, heç bir addım atılmır. Amma hansısa güya erməni vətəndaşlarının Bakıya gəlməsinə əngəl törədildiyi üçün, daha doğrusu erməni əsirli Rusiya vətəndaşlarının, Rusiya bundan narahatlıq ifadə edir. Ancaq bilirsiniz ki, son dövrlər erməni əsirli Rusiya vətəndaşları Azərbaycana çox intensiv şəkildə gəlir. Özlərinin məzarlarını gəlib ziyarət edirlər, Bakının görməli yerlərində, tarixi abidələrində şəkil çəkdirirlər, otururlar restoranda yemək yiyib, içirlər. Yəni, bu bəyanat ona görə deyil ki, erməni əsirli insanların gəlişinin Azərbaycan tərəfə əngəlləyir. Azərbaycan tərəfindən bunun əngəllənmədiyini Azərbaycan ictimai rəyi kifayət qədər aydın görür. Çünki biz erməniləri şəhərdə görürük, bunların müsahibəsi ilə tanış oluruq. Bunlar rahat gəlir Azərbaycana. Burada dediyim kimi, məqsəd ondan ibarətdir ki, həm erməni xalqının himayətçisi kimi özünü göstərsin. Azərbaycan dövlətinə və Azərbaycan cəmiyyətinə mesaj verilir ki, Rusiya rəsmisinin dilindən ki, siz erməni hakimiyyətlərinin də kimin olmasına asılı olmayaraq, ona münasibəti dəyişə bilməzsiniz. Onun əsas himayətçisi mənəm. Və bu, bilirsiniz, Azərbaycan dövlətinə qarşı aşağılayıcı bir münasibətdir. Azərbaycanın Rusiyadakı səfirliyi bildirib ki, bu bəyanatla bağlı ki, bizə heç bir bəyanat və yaxud nota gəlməyib. Amma onu da vurgulayır ki, bu xahiş. Bir xahişdir, Rusiya tərəfdən bir xahişdir. Amma ondan bir gün qabaq Xarici İşlər Nazirliyimiz məlumat yaydı ki, heç bir dövlət Azərbaycanla bu tonda danışa bilməz. Bu iki qurum arasında ziddiyyətdir, siz necə qarşıladınız?
Burada əslində görünən məsələlər ondan ibarətdir ki, Azərbaycanın Rusiyadakı səfirliyi faktiki olaraq Azərbaycan dövlət maraqlarının deyil, Rusiya dövlət maraqlarının ifadəçisi kimi çıxış edir. Bu olduqca doğrudan heç bir diplomatiya etiketlərinə sığmayan bir yanaşmadır. Və bilirsiniz ki, burada daha çox o maraq hiss olunur ki, sanki Rusiya-Azərbaycan münasibətlərində hansısa bir problemlərin yaranmasından narahatlıq, əndişələnmə cəhdi ola bilər. Ancaq mən tam məsuliyyətlə deyirəm ki, Rusiya-Azərbaycan münasibətlərinə bu kimi bəyanatlar heç bir halda xələl gətirməyəcək. Ona görə ki, son illər Azərbaycan-Rusiya münasibətlərində bir tərəfli qaydada maraqlar üzərində qurulubdur. Yəni, burada Azərbaycan və Rusiyanın maraqlarından söhbət getmir. Azərbaycan-Rusiya münasibətlərində bütövlükdə Rusiyanın dövlət maraqlarını əsas tutan bir siyasət izlənilir. Ona görə də heç bir halda Rusiya-Azərbaycan münasibətlərinin pisləşəcəyini iddia etmək mümkün deyil. Bu, o zaman olardı ki, iki tərəfli maraqlar üzərində qurulsun münasibətlər. Bu, istər Xəzərin statusunu da özün göstərdi, istər tamamilə haqlısınız, dilqəm məsələsi eyniylə, yəni Azərbaycan əsilli Rusiya vətəndaşı, erməni əsilli Rusiya vətəndaşları arasındakı münasibətlər. Bu baxımdan hesab edirəm ki, çox təəssüflər olsun ki, Azərbaycan hökumətinin apardığı siyasət Rusiya rəsmi dairələrində belə bir qənaəti möhkəmləndiribdir ki, heç bir halda Azərbaycan tərəf bizə qarşı etiraz edə bilməz. Bizim bütün kaprizlərimizə bunlar dözməlidir, bizim bütün tələblərimiz icra edilməlidir. Bunu başqa alternativin təsəvvür etmirlər. Və bu, Azərbaycan hökumətinin apardığı yanlış siyasətdir və səfirimizin də yanaşmasında bu açıq şəkildə özünü göstərir. Avropa Parlamenti Mehman Hüseynovla bağlı qətnamə qəbul etdi. Necə düşünürsünüz? Bu qətnamədə tək Mehmanın adı gedmir. Digər siyasi məhbuslarında qeyd şərtsiz azadlığa buraxılması tələb olunur. Ümumiyyətlə, Azərbaycan bu tələbləri yerinə yetirməzsə, hər hansı bir sanksiyalarla üzləşə bilərmi? Əvvəla onu qeyd edim ki, Avropa Parlamentində qəbul edilən qətnamə özünün ruhuna görə kifayət qədər sərt bir qətnamədir. İndiyə qədər düzdür, müzakirələr olub, müxtəlif məsələlərlə bağlı Avropa parlamentarları öz mövqeyini ifadə edib. Amma ilk dəfə idi ki, Avropa Parlamentinin 533 deputatı lehinə olmaqla 13 bənddən ibarət qərar qəbul edildi. O bəndlərdə Mehman Hüseynovun qeyd şərtsiz azad edilməsi, siyasi məhbusların azadlığa buraxılması, ölkədə vətəndaş cəmiyyəti ilə bağlı yaranmış qanunvericilikdəki problemlərin ortadan qaldırılması, onun üçün şəraitin yaradılması, media azadlığı ilə bağlı problemlərin ortadan qalxması, eyni zamanda xüsusilə orada vacib məsələlər, məhkəmə qərarlarının icrası ilə bağlı problemlər, xüsusilə Avropa İnsan Haqları Məhkəməsinin müxalifətçilərlə bağlı çıxardığı qərarlar, onlara kompensasiyanın ödənilməməsi məsələləri öz əksini tapıbdır. Vəkillik yunusundakı problemlər, vəkillərin öz belə deyək, hüquqlarını həyata keçirməsinə imkan verilməməsi, öz vəzifələrinin icrasına müxtəlif əngəllərin yaradılması. Yəni, bütövlükdə götürsək, Azərbaycandakı demokratiyanın vəziyyəti, insan hüquq və azadlıqları ilə bağlı çox geniş bir sənəddir, öz ruhuna görə kifayət qədər sərt bir sənəddir. İlkin mərhələ üçün mən güman etmirəm ki, hər hansısa bir bundan daha sərt bir addımlar atılacaq. Bu bir ilkin mərhələ üçün atılmış addımdır və hesab edirəm ki, öz ruhuna görə çox sərt bir qətnamədir. Bilirsiniz ki, Avropa dövlətlərində ikili bir yanaşma var. Avropada mövcud olan vətəndaş cəmiyyəti institutları daha çox insan hüquq və azadlıqların prioritet tutur. Onların öncəliyi ondan ibarətdir ki, istənilən bir dövlətlə münasibətlərdə bizim öncəliklərimiz media azadlığı olmalıdır, ifadə azadlığı olmalıdır, insan hüquq və azadlıqları olmalıdır bütövlükdə, təməl hüquqlar. Ancaq hökumətlər özünün milli maraqları baxımından əlbəttə ki, ticari, iqtisadi münasibətləri öndə tutur. Bir çox hallarda o istiqamətdə əməkdaşlıqları da biz müşahidə edirik. Ona görə hesab edirəm ki, hələ daha sərt bir addım atılmayacaq, amma bu tendensiya onu göstərir ki, Azərbaycan hakimiyyət hökumətinə qarşı bütövlükdə
bu prosesdə adı keçən insanlara qarşı sanksiyaların reallaşması getdikcə daha aktual görünür. Bildiyimə görə bu tip qətnamələrdən sonra Azərbaycan hakimiyyəti bir addım geri atmağa məcburiyyət qarşısında qalır. Necə düşünürsünüz, bu dəfə də bu baş verə bilərmi? Azərbaycan hakimiyyəti bir qayda olaraq bu kimi təzyiqlərdə ilkin olaraq özünü elə göstərməyə çalışır ki, o geri addım atmır. O məsələlərdə dirəniş göstərir. Amma təcrübədə bu var. İstər Mehman Əliyevlə bağlı məsələdə öz əksini tapdı, istər Leyla Yunus, Arif Yunuslarla bağlı məsələdə, Xədicə İsmaillə bağlı məsələlərdə. Yəni, Azərbaycan hakimiyyət orqanları eyni zamanda İlqar Məmmədovla bağlı düzdür, çox gec baş versə də, amma mən əminəm ki, hakimiyyət istəyərdi ki, İlqar Məmmədovu əlavə də bir 5 il içəridə saxlasın, ancaq o təzyiqlər əlbəttə nəticəsini verdi. Yəni, demək istədiyim bundan ibarətdir ki, ilkin mərhələdə belə bir görüntü göstərməyə cəhd olunur, amma mahiyyət etibarilə bundan dərs çıxarılır. Bu çox ciddi bir mesajdır. Xüsusilə hakimiyyət orqanları əminəm ki, bunun fərqinə varır ki, parlamentdə, Avropa parlamentindəki çıxışların ruhu qətnamənin ruhundan qat-qat sərt idi. Orada elə tezislər səslənirdi ki, o Avropa parlamentindən səslənən o tezislər mən əminəm ki, Azərbaycan hakimiyyət orqanlarını çox ciddi şəkildə düşündürdü və sirkələdi. Ona görə geriyə addım atılmasının, siyasi məhbuslarla bağlı, ölkədə insan hüquq azadlıqlarla bağlı məsələlərdə bir durulmanı biz müşahidə edəcəyik. Çünki proseslər onu göstərir ki, məsələn, 5 il bundan öncə Azərbaycan cəmiyyətindəki gərginlikdən Azərbaycan hakimiyyəti qazanırdı. İndi Azərbaycan cəmiyyətində mövcud olan gərginlik artdıqca bundan Azərbaycan hakimiyyət orqanları itirir. Çünki cəmiyyətin xarakteri həm buna köklənibdir. Həm də hakimiyyət daxili münasibətlər, cəmiyyət daxili münasibətlər, sanki bir ictimai legitimlik zədələnib, bəlkə də biraz da hələ dərinə geçsək, itib cəmiyyət arasında, yəni hakimiyyətin ictimai legitimliyi itib. Ona görə bu məsələdə mənə elə gəlir ki, bir uzlaşdırıcı addımın atılması ehtimalları getdikcə artır. Siz də qeyd etdiniz, Azərbaycan hakimiyyəti belə hallarda itirir. Ümumiyyətlə, dəyərdim ki, hansı prinsiplərə görə beynəlxalq aləmdə Azərbaycanın nüfuzunu, reytingini bu dərəcədə aşağı salsınlar? Əlbəttə, dəyməzdi. Ancaq təəssüflər olsun ki, son illər Azərbaycanda dövlət maraqları, milli maraqlar hakimiyyət maraqlarının altına düşüb. Azərbaycan hakimiyyəti özünün korporativ maraqları baxımından bu addımları atır. Hesab edir ki, cəmiyyətdə məhdudiyyətləri artırmaqla, qadağalar gətirməklə, alternativ fikirə qarşı, tənqidi fikirlərə qarşı sərt addımlar atmaqla cəmiyyətdə ictimai aktivliyi önləyəcək. Amma bu çox yanlış bir təsəvvürdür, çünki məsələn, bir 2 il, 3 ilə hətta müqayisədə sosial media, sosial şəbəkələr yeni insan yoğurur. Bu dünyanın hər bir tərəfində olur. Mən bununla bağlı istər Ərəb coğrafiyasında, istər məsələn elə bizim Cənubi Qafqazda, Ermənistandakı prosesləri çox yaxından təhlil etmişəm, incələmişəm, oradakı proseslər hansı dinamika üzrə gəliblər. Və mən hakimiyyət orqanlarının yenə çox yanlış bir hesablamaya girdiklərini, cəmiyyətdəki baskıların onlar üçün effektli olacağı qənaətinə gəlməsini yanlış hesab edirəm. Bu əksinə cəmiyyəti gücləndirəcək, cəmiyyətdə etirazları daha da artıracaq. Yəni, sıxdıqca reaksiya iki qat artacaq. Dediyim kimi, sosial şəbəkə, sosial medialar bu fenomen özü-özlüyündə yeni yanaşmalar gətirib çıxarıb cəmiyyətə. Nəsim bəy, sizə elə gəlmir ki, bu tip ölkəmi gündəmi məşğul edəcək bir hadisələr qəsdən törədilir ki, əsas məsələ, milli məsələ olan Qarabağ məsələsi ikinci plana keçsin? Mən bunu istisna etmirəm. Azərbaycan hakimiyyət orqanları ilə bağlı nə qədər fikir deyilsə ki, tamamilə monolitdir. Yəni, ilkin baxışda monolitlik var əlbəttə. Amma bu da heç kəsə sir deyil ki, Azərbaycan hökumətində Rusiyanın maraqlarını çox ciddi şəkildə qoruyan qüvvələr var. Rusiyanın həm Cənubi Qafqazla bağlı, konfliktlərlə bağlı, eyni zamanda onun
iqtisadi, siyasi maraqları ilə bağlı çox ciddi 5-ci kolon bunu belə adlandırırlar. Mövcuddur və o hər zaman onu müdafiə edir. O baxımdan hesab edirəm ki, burada həm də bir təxribat elementləri var. Çox haqlı olaraq qeyd edirsiniz ki, bu heç bir dövlət, heç bir hakimiyyətə lazım deyil. Yəni, təcrübədə bir baxaq, İlqar Məmmədov kimi tanınmış bir siyasətçi azadlığa buraxıldı. Nə dəyişib ki? Yəni, sən 150 siyasi məhbusu içəridə saxlamaqla yalnız buna görə təzyiqlər alırsan. Xüsusilə də Ermənistan diplomatlarına, Ermənistan vətəndaş cəmiyyətinə bütün platformalarda imkan yaradılır ki, onlar açıq şəkildə ifadə etsinlər ki, Azərbaycan öz vətəndaşları ilə bu cür davranır. Sabahları erməni vətəndaşları necə davranacaq? Erməni əsrli vətəndaşları ilə. Və bu, əslində, ermənilərin biraz da Qarabağ məsələsində əlin gücləndirən bir faktordur. Sanki bir görünməz çubuqla bir dirijor oturub səhnə arxasında elə bir rəy yaratmağa çalışır ki, bütün dünyada belə görünsün ki, doğrudan da əzazil bir Azərbaycan inkişafa gedən, demokratikləşmə əzmində olan bir Ermənistan var. Yəni, bu, faktik olaraq erməni milli maraqlarına xidmət edən yanaşmalardır. Ona görə bu istiqamətdə əlbəttə hər bir cəmiyyətin üzvləri düşünməlidir. Dövlət müxtəlif islahatlara gedir, son günlər agentliklər birləşdirir, təşkilatlar ləğv olunur. Çoxları düşünür ki, bu beynəlxalq aləm üçün görüntü xarakteri daşıyır. Siz necə düşünürsünüz? Bu islahat deyil. Xüsusilə də struktur islahatları adlandırılması, belə deyək, biraz şişirdilmiş yanaşmadır. Bu struktur islahatları o zaman olardı ki, bilirsiniz ki, Azərbaycanda mərkəzi icra hakimiyyətində 3 paralel struktur var. Nazirlər Kabineti, Prezident Administrasiyası və 1-ci Vice-Prezidentlik. Əgər struktur islahatlarından söhbət gedirsə, idarə etmənin səmərəliliyindən söhbət gedirsə, paralelliklərin ortadan qaldırılmasından söhbət gedirsə, bu 3 strukturdan biri saxlanılmalıdır. İndi ancaq qeyd elədiyim kimi, hər birinin Nazirlər Kabinetinin aparatı var, Prezident Administrasiyası var və hamısı da eyni funksiyanı yerinə yetirir. Eyni zamanda 1-ci Vice-Prezidentlik Yunusunun özündə də həmin səlahiyyətlər cəmləşibdir. Bu baxımdan hesab etmirəm ki, bunlar struktur islahatlarıdır. Bunlar sadəcə olaraq büdcədə mövcud olan yükü qismən azaltmaq, hakimiyyət daxili münasibətlərdə ola bilsin ki, yaranmış müəyyən münasibətləri tənzimləmə cəhdləridir və ictimai rəydə bu görüntünün yaradılmasıdır ki, Azərbaycan hakimiyyəti dəyişikliklər etmək istəyir, yumuşatmaq istəyir. Əlbəttə, yumuşatmaq olsaydı bu çox yaxşı olardı. Yəni, düzdür, orada ləğv edilən bir sıra strukturlar var ki, bunlarla bağlı cəmiyyətdə bir müsbət yanaşma var. Bunu da qeyd etmək yerinə düşər ki, o strukturların ləğv edilməsi əlbəttə problem deyil. Əslində, cəmiyyət üçün biraz da bəlkə müsbət tərəfləri var. Amma dediyim kimi, bu kosmetik dəyişikliklərdir. Bu ciddi təməl dəyişikliklər hesab edilə bilməz. Münaqişələri qeyd etdiniz. Parisdə Elmar Məmmədyarov və Zöhrə Manastakanyan arasında görüş oldu və belə bir orada bəyanat oldu ki, görüş vaxtı iki ölkə əhalisinin sülhə hazırlaşma prosesi başlanmalıdır. Çoxlar düşünür ki, bu Qarabağı itirməkmi çıxır ortalığa? Siz necə düşünürsünüz? Əlbəttə, elə bir fikir var ortada ki, Azərbaycan tərəfi sülhə hazırlamaq hansı anlama gələ bilər? Azərbaycan faktiki olaraq ərazi bütövlüyü çərçivəsində Qarabağ onun ərazisi sayılır. Orada erməni xalqına müəyyən erməni əsilli vətəndaşlarımıza muxtariyyət verilməsindən söhbət gedir. Və bu, bunun üçün sülh hazırlamağa ehtiyac yoxdur ki, Azərbaycan cəmiyyəti bunu zaten qəbul edir. Bunu hər kəs qəbul edir. Bunun üçün nə hazırlayacaq ki, biz ərazi bütövlüyü çərçivəsində münaqişənin həllini. Burada erməni tərəf bilirsiniz ki, Qarabağın ya müstəqilliyin, ya Ermənistana birləşdirilməsini tələb edir. Deməli, burada hansısa bir Azərbaycanın milli maraqlarına zidd olan elementlərdən söhbət gedir ki, Azərbaycan cəmiyyəti bunu hazırlamaq lazımdır. Əlbəttə, bu təhlükəli bir bəyanatdır. Bunun mahiyyəti açılmalıdır, cəmiyyət üçün açıq izahı verilməlidir. Ancaq mən həm də onu güman edirəm ki, bu biraz da Ermənistan cəmiyyətində Paşinyan hökumətinə verilmiş bir belə deyək ki, şansdır.
Azərbaycan tərəfindən ola bilsin danışıqlarda, razılaşmalarda bu ortaya qoyulubdur ki, belə bir bəyanatın verilməsi ilə Ermənistan cəmiyyətində Paşinyanın mövqelərini gücləndirilsin. Və bunu mən istisna etmirəm. Yəni, bütövlükdə Azərbaycan cəmiyyətinin Qarabağla bağlı sülhə hazırlamaq iddiası dövlət orqanlarının gücündə olan məsələ deyil. Bu münaqişə ilə bağlı cəmiyyətin konkret yanaşması var və onu heç bir halda istənilən bir hökumət dəyişə bilməz. Mən həm yerli Qarabağ icmasının, yəni Qarabağ əhalisinin, təxminən Qarabağ və ətrafında 17 rayon var, bilirsiniz ki, 1 milyondan çox orada insan məskunlaşıbdır. Onun içərisində təhdük, bəlkə kimsə fərqli fikirləşə bilər. Qalan bütün insanlar Qarabağın tamamilə azad edilməsi Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həllini istəyir. Ona görə heç buna cəhd etməsinlər. Azərbaycan cəmiyyətini kimsə alçaltıcı sülhə razılaşdıra bilməz. Rəsmi bəy, təşəkkür edirəm vaxt ayırıb suallarınıza cavab. Mən də sizə təşəkkür edirəm, çox sağ olun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, bugünkü qonağımız politoloq Nəsimi Məmmədli idi. Sağ olun, salamat qalın.